Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Əmlakçılar şirkəti bu dəfə sizi Bakının Fatmiyə kəndindən salamlayır. Bu dəfə sizə təqdim edəcəyim əmlak bu gördüyünüz fermadır. Heyvandarlıq biznesi ilə məşğul olmaq istəyənlər üçün çox sərfəli bir təklif. Gördüyünüz kimi hazır bir ferma. Ümumi 81 sot həyətyanı sahəyə malik, çıxarışlı, kupçalı bir torpaq sahəsi üzərində tikilmiş. Təqribən 200-220 baş iri buynuzlu heyvan üçün bax bu ferma tikilib. Eyni zamanda indi sizə mən həyətyanı sahəni göstərəcəm və xırda buynuzlu heyvan saxlamaq üçün və toyuq cücə saxlamaq üçün də xüsusi yerləri var. Burada 81 sot torpaq sahəsi var, yəni 81 sotun üzərində bu ferma tikilib bir buynuzlu heyvanlar saxlamaq üçün və onu qeyd edim ki, bütün standartlara, müasir standartlara uyğun tikilib hamısı. Bir gündə olsun istifadə olur. Bu hissədə isə gördüyünüz kimi ev, yəni mühafizənin mühafizəsini axranı yaşamaq üçün ev, yanında xırda buynuzlu heyvanlar saxlamaq üçün ev, onun da yanında besetka yay mövsümü üçün nəzərdə tutulur. Beləliklə, Fatmiyə kəndində yerləşir. Əsas yoldan çox da uzaqda deyil. Torpağın da, tikilinin də çıxarışı var. Qiymətlə bağlı bizim əlaqə nömrəmizə zəng vura bilərsiniz.